Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında imzalanan üçtərəfli bəyanatın bəzi maddələri icra olunub. Bunu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Azərbaycanın mövqeyi isə odur ki, bütün maddələr yerinə yetirilsin və selektiv yanaşma olmasın. Ən ciddi məsələ Ermənistan hərbçilərinin Qarabağdan çıxarılmasıdır. Bu, həmin üçtərəfli bəyanatın 4-cü bəndi üzrə Ermənistanın öhdəliyidir. Orada göstərilib ki, sülh məramlıların regiona gəlişinə paralel olaraq erməni hərbçiləri ərazisini tərk etməlidir. 2020-ci ilin dekabr ayına qədər Ermənistan hərbi birləşmələri Qarabağdan tam çıxmalıydı. Lakin bu, indiyə dək tam başa çatdırılmayıb. Azərbaycan bu maddənin icrasında israrlıdır. Və biz bunu Ermənistandan tələb edirik, deyə Bayramov bildirib. Bununla əlavə, Ceyhun Bayramov Araz çayı üzərində ilk körpünün tikilməsindən də danışıb. Artıq Araz çayı üzərində ilk körpünün tikilməsinə başlanılıb. Yəni, bizim Azərbaycanın digər ərazilərindən Naxçıvana keçmək üçün alternativimiz var. Demək istəyim odur ki, Ermənistanın prosesi ləngitməsinə baxmayaraq, bu layihə mütləq icra olunacaq. Ermənistan istəsə də, istəməsə də, Azərbaycanın digər əraziləri ilə Naxçıvan arasında alternativ kommunikasiyaların yaradılması baş tutacaq. Sadəcə, regional əmək əməkdaşlıqdan kənarda qalmamaq üçün indi Ermənistana növbəti şans verilib. Qərarı isə özü verəcək. Hesab edirik ki, İrəvan düzgün qərar qəbul etməsə, ən böyük zərər özlərinə dəyəcək, deyə Ceyhun Bayramov əlavə edib. Qanunsuz narkotik dövriyyəsində ittiham olunaraq şərti cəza təyin olmuş sabiq polis əməkdaşı Tural Mahmudov barəsindəki hökmdən verilmiş apellyasiya protestinə baxılıb. Prokurorun şikayəti əsasında Bakı Apellyasiya Məhkəməsində yenidən araşdırılan işlə bağlı qərar elan olunub. Hakim Rəşad Abdulovun sədrliyi ilə məhkəmə heyəti Tural Mahmudov barəsindəki cəzanı ittihama görə həddən artıq yüngül hesab edərək birinci instansiya məhkəməsinin hökmünü tamamilə ləğv edib. Məhkəmənin qərarı ilə Tural Mahmudov Cinayət Məcəlləsinin 234.4.3 Qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri əldə etmə, saxlama, daşıma, göndərmə və ya satın alma küllü miqdarda törədildikdə maddəsi ilə təqsirli bilinərək 4 il 6 ay azadlıqdan məhrum olunub. Sabiq polis əməkdaşı məhkəmə zalında həbs olunub. Xatırladaq ki, Tural Mahmudov Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən həbs olunub. İstintaq orqanı tərəfindən onun barəsində Cinayət Məcəlləsinin 234.4.3 Qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma küllü miqdarda törədildikdə maddəsi ilə yekun ittiham verilib. İbtidai və məhkəmə istintaqı zamanı həbsdə olan Tural Mahmudov may ayında Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə azadlığın məhdudlaşdırılması, elektron qolbaq cəzası alaraq azadlığa buraxılmışdı. Bakıda dəhşətli intihar hadisəsi baş verib. Belə ki, 17 yaşlı Nicat Məhərrəmov özünə qəsd edib. O, yaşadığı binanın yaxınlığındakı çox mərtəbəli binanın 17-ci mərtəbəsinə qalxaraq dəhlizdə özünü asıb. Araşdırmalar zamanı məlum olub ki, intihar edən 17 yaşlı Nicat Azərçıq Açıq Səhmdar Cəmiyyətinin Mərkəzi Aran Regional Enerji Təchizatı İdarəsinin rəis müavini Namiz Məhərrəmovun oğludur. Nicat bu il orta məktəbi bitirib və sənədlərini ali məktəbə verib. O, buraxılış və qəbul imtahanlarında ümumilikdə 600 bal toplayıb. Olaraq yüksək nəticə göstərib. 17 yaşlı gəncin hansı səbəbdən intihar etməsi məlum deyil. Faktla bağlı araşdırma aparılır. Müxalifətçi deputat Nikol Paşinyanın sözlərinə görə 4 günlük aprel döyüşləri Azərbaycan və Rusiya arasında razılaşdırılıb. O, bu barədə 2016-cı il iyulun 1-də danışıb. Bu barədə Jogovurt qəzeti yazıb. Erməni nəşri o vaxt müxalifətdə olan Ermənistan baş nazirinin iddialarına diqqət çəkib. O zaman Paşinyan iddia edirdi ki, 4 günlük müharibədə məqsəd Azərbaycanı Avrasiya İqtisadi Birliyinə cəlb etmək olub. Yer gəlmişkən, müxalifətçi olanda Paşinyan həmişə anti-Rusiya əhval ruhiyyəsi ilə seçilib. Amma 2018-ci ildə hakimiyyət dəyişikliyindən sonra birdən-birə özünü açıq-aşkar Rusiya pərəst, Rus pərəst və Rus təbəsinə çevirdi. Beləliklə, 2018-ci il, iyunun 28-də artıq baş nazir olarkən fəxrlə bəyan etdi ki, Ermənistan-Rusiya münasibətləri çox fəal şəkildə inkişaf edir və genişlənir. Paşinyan 2018-ci il sentyabrın 8-də Moskvaya səfəri zamanı Ermənistan-Rusiya münasibətlərinin inkişafından da danışıb. Moskvada özümü belə bir atmosferdə tapdığım üçün çox şadam.
təkcə dövlətlər arasında deyil, həm də şəxsi təmasda olmaq xoşdur. Bizim əla münasibətlərimiz var və getdikcə daha da yaxşılaşacaq, deyə Paşinyan bildirib. Məlumdur ki, Nikol Paşinyanın Ermənistan-Rusiya münasibətləri eləcə də aprel döyüşləri ilə bağlı açıqlamaları yalan və uydurmadır, deyə nəşr əlavə edib. Ermənilər bir aya Laçın rayonunun Zabux kəndindən çıxarılmalıdır. Bu barədə onlara qanunsuz erməni silahlılarının nümayəndəsi xəbər verib. Bunu eşidən ermənilər ənənələrinə sadiq qalaraq talançılığa başlayıblar. Onlar apara bildikləri əşyaları aparır, apara bilmədiklərini isə yandırmağa çalışırlar. Ermənilər yaşadıkları evləri mənə qalmırsa heç kimə də qalmasın deyərək yandırmaq fikrindədirlər. Rusiya Prezidenti Vladimir Putinin sözçüsü Dmitri Peskov Ukraynada Bayraktar pilotsuz uçuş aparatları istehsal edəcək zavodun yaradılacağı ilə bağlı məlumatlara münasibət bildirib. Kreml rəsmisi həmin zavod yaradılacağı halda Ukraynanı ora zərbə endirməklə təhdid edib. Əgər Ukraynada Bayraktar PUA-larını istehsal edəcək zavod yaradılarsa, demilitarizasiyaya uğradılacaq deyə Peskov söylüyüb. Qeyd edək ki, ötən gün Ukraynanın Türkiyədəki səfiri Vasil Bodnar Ukraynada Bayraktar PUA-larını istehsal edən zavodun tikiləcəyini açıqlayıb. Onun sözlərinə görə, Ukrayna və Türkiyə arasında Bayraktar zavodunun tikilişinə dair saziş təsdiqlənib. Rusiya Prezidenti Vladimir Putin Ermənistanın baş naziri Nikol Paşinyanla telefon danışığı zamanı Qarabağ ətrafındakı vəziyyəti müzakirə edib. Bu barədə Kremlin saytında yerləşdirilən məlumatda deyilir. Ermənistan-Azərbaycan sərhəddində təhlükəsizliyin təmin edilməsi məsələləri müzakirə olunub. Bu kontekstdə Rusiya, Ermənistan və Azərbaycan liderləri arasında 2020-ci il 10 noyabr, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli sazişlərin bütün müddəalarının həyata keçirilməsinin vacibliyi təsdiq edilir. Deyə məlumat da qeyd olunub. Türkiyə Ukraynaya 50 ədəd kirpi zirehli avtomobil verib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, həmin avtomobillər artıq Ukraynanın cəbhə xəttinə gətirilib. Məlumata görə, Türkiyənin Ukrayna ordusuna daha 150 ədəd eyni markalı zirehli avtomobil göndərəcəyi gözlənilir. Türkiyə silahlı qüvvələrinin avtomobilləri Ukraynaya təmənnasız verdiyi güman edilir. Bildirilib ki, zirehli avtomobillər Donetsk istiqamətində gedən döyüşlərdə istifadə olunacaq. Türkiyənin Ukraynaya hərbi zirehli avtomobil verməsi ilə bağlı rəsmi Ankara və Kiyev hələlik heç bir açıqlama yaymayıb. Qeyd edək ki, Türkiyə istehsalı olan kirpi zirehli avtomobil yerli BMC şirkətinə məxsusdur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 10-da Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək, şimal küləyi əsəcək. Havanın temperaturu gecə 22-25, gündüz 30-34 dərəcə, Bakıda gecə 22-24, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gecə və səhər bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.